23 yanvar 2026-cı il Şamaxı rayonunda yerləşən 19 nömrəli xüsusi təyinatlı yol istismarı MMC. Havanın temperaturu -2. Şamaxı Cabanı Əngixaran yolu. Yollarda qardan, buzdan təmizlənmə işləri görülür. Yollara qum, duz qarışığı səpilir. ...23 yanvar 2026-cı il Şamaxı rayonunda yerləşən 19 nömrəli xüsusi təyinatlı yol istismarı MMC. Havanın temperaturu -2. Şamaxı Cavanı yolu. Əsən güclü külək nəticəsində külək qarı yola sovurub. Hal-hazırda xüsusi texnika vasitəsilə yoldan qarı təmizləyir. Yollara qum duz qarışığı səpilir.